Dünyasını dəyişən klarnet ifaçısı Zahid Sabirabadlının həyat yoldaşı Leyli bizimlə səmverişinə gələrək kömək istəyib. Övladı ilə proqrama qatılan Leyli evinin ipoteka krediti üçün kömək istəyib. Ailəsinə yaxşı baxırdı. Ondan narazıçılığım olmayıb. Xəstəlikdən əziyyət çəkirdi. Qazancı ona gedirdi. Amma bir otaqlı ev almışdıq. İpoteka krediti idi. 3 illikdi. Vaxtımız bitdi. Zahid 6 ay vaxt almışdı. Zahidin 40-ına qədər vaxt veriblər. 13 min borcumuz qalıb. Ödəməsək satışa çıxaracaqlar. Zahidi sevənlərdən dəstək istəyirəm. Gücü çatan yardım etsin. Bura gələndə də çox tərəddüd edirdim. Amma əlacım qalmadı. Leyli xalq artisti Avtandil İsrafilovun onun həyat yoldaşı haqqında dediyi narkomanların yasına getmirəm kəlməsinə münasibət bildirir. Ayıbdır. Getməmisən denən gedə bilməmişəm. O sözün yeri yox idi. Zahid sinir xəstəliyindən əziyyət çəkirdi. Ürəyindən oldu, yatdı, ayılmadı.